Yeri gəlmişkən bir şey də soruşmaq istəyirəm. Bir sual da vermək istəyirəm. Ümumiyyətlə, mənim üçün çox maraqlıdır. Çünki biz siyasi məhbusların məhkəmə işlərində müşahidəçilər var, deməli, hüquq müdafiəçiləri var, iştirak eləyirlər, jurnalistlər iştirak eləyirlər. Və çox maraqlı bir məqam var, Əli bəy. Mən çox istəyirəm ki, buna açıqlama verəsiniz. Şahidlərin dediyi fakt və dəlil sayıla bilərmi? Məsələn, kimsə deyir ki, mən şahidəm, kimsə kimdənsə pul alıb, kiməsə aparıb verib. Bu fakt və dəlil sayıla və yaxud həmin adama qarşı hər hansı bir ittihamın irəli sürülməsində əsas ola bilərmi? Məlahət xanım, qanunun tələbi nədir? Qanun hətta deyir ki, könüllü etiraf da başqa sübut növlərin sübut kimi qiymətləndirmək olmaz. Könüllü etiraf, Bəli. eləmişəm. Mənim bu ifadəmə görə, mənim bu etirafıma görə mənə cəza vermək, məni məsuliyyətə almaq olmaz. Çünki mənim o ifadəm başqa sübutlarla öz əksini tapmalıdır. Bir də Alo. dəfə şahid ifadəsindən təqsirkar Çox üzr bir istəyirəm yerə Əli gedib Bey, olmasın. səsiniz Başqa sübutlarla qırıldı. Əli Bey, səsiniz qırıldı. Olar mı cümləni təkrar deyəsiz? deyirəm ki, könüllü etirafın özünü də başqa sübutlarla təsdiq olunmasa, sübut növü kimi dəyərləndirmək olmaz, qiymətləndirmək olmaz. Tutaq ki, mən deyirəm ki, mən gedirdim küçədə filan rastladım, vurdum onu öldürdüm. Mənim bu etirafıma görə mənim məsuliyyət almaq olmaz. Gərək mənim onu necə öldürdüyümü, kimlərin gördüyünü, bu hansı alətlə vurduğumu, alət itan izləri var mı? Veyahut da onun paltarında mənim əlimin, parmağımın, dırnağımın izləri var mı? Yəni bir nəfər, iki nəfər şahidin ifadəsindən ittiham eləmək düzgün deyil. Bu da qanunda Onda belə çıxır ki, sabit. məhkəmələr tam qanunsuz Əgər hərəkət eləyirlər, prosesi bir şey deyim, aparırlar. qoyun sözümü axıra qədər deyim, sonra sual verəsiniz. Hətta belə çıxır ki, Məlahət xanım, elə konkret Əvəz bəyin məsələsini götürək. Bir nəfər o vəkil idi, nə idi, deyir ki, ona pul vermişəm. Sonra da deyir ki, pulu verməmişəm, aparıb qaytarmışam. İndi burada nə ortada maddi sübut var, nə o pulun üzərində Əvəz bəyin əl izləri var, Heç bir nə şey. pul kimin tərəfindən verildiyi, hansı şəraitdə verildiyi var. Belə olan halda qanun yazılır ki, deməli bu şübhəlidir da, bir nəfər şahidin ifadəsi şübhəlidir. Qanunda da yazılır ki, bütün şübhələr, istintaqda olan bütün şübhələr müqəssirin xeyrinə həll olunur. Müqəssirin xeyrinə. Bunu birbaşa qanun yazır, mən demirəm. Əgər şübhəlidirsə, bu sübut növü kimi qəbul oluna bilməz. Müqəssirin xeyrinə həll olunmalıdır. Yəni, müqəssirə bəraət verilməlidir belə şübhəli hallarda. İndi mən bir şey bilmirəm. Bilmirəm, siz tanışsınız, tanış deyilsiniz o məhkəmənin hökmündən. Hökmdə Əvəz Zeynalının törətdiyi cinayəti sübut deyən hansı əlamətlər göstərilib? Tövsif, məsələn, Əvəz Zeynalı hansı qaydada vəsəli şəxs olunubdur? Niyə vəsəli şəxs olunub? Hansı qanunla onu vəsəli şəxs eləyiblər? Bu bir. Nə tər təsdiq eləyiblər? Bu iki. O pul geri qaytarılıbsa, kim tərəfindən qaytarılıb, nə vaxt qaytarılıbsa, bu həqiqətdirmi? Bunların hamısı aydınlaşmalıdır, Məlahət xanım. Mən bilmirəm ki, o hökmdə hakim necə, hansı vasitələrlə Əvəz Zeynalının əməlində cinayət olmağını sübut eləyibdir. Mən hökmü oxum. Deməli, Əli Bəy, çox həyasızcasına hökmü Plan oxuyanda filan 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 əlamətlərə görə yox, cinayətkar hesab olunsun, mən onun yox, haqqında hökm əlamət yox. çıxarsın. Yoxsa elə bir nəfərin ifadəsinə görə mi o hökm çıxarıb? Bunu Yox, bir nəfərin bilmirəm. ifadəsi deyil. Əli Bəy, siz bilirsiniz bizim məhkəmələr necə təşkil olunur. Bir 3-4 nəfər özlərinin adamı, üzə duran adamlar, özə dövlət orqanında işləyənlər, çalışanlar. Məsələn, Azərafta yol özünün Saleh Məmmədov.
Hamı bilir ki, o kimə bağlıdır, kimin pul gətirənidir, kimə pul verəndir. Salih Məmmədov öz hüquqşünasını göndərmişdi ki, güya Əvəz Zeynallı ondan hədə qorxu ilə pul istəyib. Bu adam da götürüb, nə bilim, dəxildə birinci dəfə gördüyü Əvəz Zeynallıya 8000 pul verib. Bir o məsələ idi, heç sübut olunmadı. Həmin adam sübut edə bilmədi ki, o pulu Əvəz Zeynallıya verib, yoxsa yox. İkinci məsələ vəkilin məsələsi. Vəkil pulu alıb, vəkil pulu istəyib. Vəkilə pul verib, siz bilirsiniz axı 212-ci maddədə həm də verən günahkardır, rüşvət verən. Deməli, rüşvət verənə heç bir şey eləmədilər, könüllü güya ki, etiraf elədikləri üçün. Rüşvət verənə heç nə eləmədilər, rüşvət alan indi də azadlıqdadır, hətta vəkillik fəaliyyətini davam elətdirir. Elə vəkillər kollegiyasından buradan üst duram ki, sizin fəaliyyətiniz elə bircə bu məsələ ilə aydındır ki, necədir, nəyin üzərində qurulub. Və təsəvvür eləyin ki, verən də, alan da azadlıqdadır. Pula əli dəyməyən, pulu görməyən adam 2 il 1 ayda həbsdə yatır. Əgər mən hər dəfə deyirəm Əli bəy, hər dəfə bunu təkrarlayıram. Əgər həqiqətən də Əvəz bəy rüşvət tələb eləmişdirsə, hədə qorxu, bunların dediyi kimi şantaj yolu ilə, o zaman zəhmət çəkib rəqəmlənmiş, rəqəmləri yazılmış pullar gətirib verəydiniz. Nə bilim, üstünə toz atırlar, barmaqda ləkəsi qalır. Sonra su işarəsi ilə olan pullar olur, yəni əskinazlar olur. Onlarla gətirib verəydiniz və adamı da həbs eləyəydiniz. Birinci dəfədə sübut eləyə bilmədilər və ikinci həbsində də sübut eləyə bilmədilər. Mən başa düşürəm ki, o siyasi məhbusdur, amma bu cür siyasi... Hədə qorxunu da sübut eləmək lazımdır da. Bəli, öz də hədə qorxunu üçüncü adamla. Telefon vasitəsindən hədə qorxu gəlibsə, o telefonda səs siyasi ortaya çıxmalıdır. Yox ki, ora iş yerinə gedir. Əli bəy, deməli hədə qorxu şantaj güya üçüncü adam vasitəsi ilə olub. Bu mümkündürmü? Buna da bir aydınlıq gətirin. Yəni, mən hədə qorxunu sizin vasitənizlə eləmişim. Buyurun. Bunların hamısı qanunsuz hərəkətlərdir. Mən ona görə sizdən soruşdum ki, məhkəmə hökum çıxardanda hədə qorxunun nədən ibarət olduğunu tam sübut eləməlidir. Heç bir şey sübut olunmadı, amma dedi sübut olundu. Heç bir şey sübut olunmadı, Əli bəy. Ağır Cinayətlər Məhkəməsinin hakimi Əli Məmmədov. Həyatsızcasına dedi ki, sübut olunur. Onda məsuliyyətini özü daşıyır. Da kör-körana hökum çıxardısa, onda məsuliyyətini özü daşıyır. Mən əvvəlcədən də demişəm, indi də deyirəm da, mən orada cinayət hadisəsi görmürəm. Yenə deyirəm, hətta şəxsin özünün könüllü etirafı başqa sübutlarla təsdiq olunmazsa, o da cinayət hesab olunmur. Bir nəfər, iki nəfər şahidin deməyinlə insana tam elan eləmək düzgün deyil. O, başqa vasitələrlə sübut olunmalıdır. Maddi sübutlarla, ondan sonra sənədlərlə, telefon danışıqlarından və yaxud da video görüntülərlə. Bunların hamısı yoxdursa, mən bilmirəm o hökmdə nə yazılıbdı, valla başım çıxmır, hakim nə tər ola bilər ki, onu hökm çıxarda bilər. Mən tamaşaçılarımızdan üzr istəyirəm. Çünki buranı həqiqətən də biz bu studiyanı mən maksimum çalışıram ki, şəxsi məsələləri necə deyərlər. Bu, təbii ki, həm də ictimai məsələdir. Çox da gündəmə gətirib danışmayaq, amma yeri gəlmişkən bu məsələni demək istəyirəm. Deməli, Əli bəy, bizim deməli, Əvəz Zeynalının kreditdə olan maşını baş prokurorluq tərəfindən 5 ay qanunsuz olaraq saxlanıldı. Özlərinin qarajında 5 ay müddətində saxlanıldı və biz tələb eləyəndə, məhkəməyə müraciət eləmək istəyəndə ki, hansı əsasla saxlamısınız, onlar məcburi, tələm-tələsi maşının açarını verdilər ki, gəlin aparın. Və bugün də mən baş prokurorluqla onun davasını döyürəm ki, Əvəz Zeynallıdan əlindən alınmış kartlar var. Ailəyə məxsusdur, Əvəz Zeynallının adınadır, amma bank kartları var. Həmin o bank kartları məhkəmənin hökmündə ona müsadirə qoyulmayıb. Və bugün də baş prokurorluq qanunsuz olaraq heç bir əsas olmadan, məhkəmənin hökmündə yer almadan həmin o bank kartlarını üzərinə qoyduğu həmin o həbsi götürmür.
Və maksimum çalışır ki, biz əsəbləşək. Biz nə bilim, mən əsəblərimi aksiyalar vasitəsilə həyata keçirməyə çalışıram. Mütləq şəkildə çalışırlar ki, bizi o həddə gətirib çatdırsınlar ki, o kartlarda da indi insanlarımız düşünər ki, nə bilim, bunların bu korrupsiyonların büdcəsi qədər büdcə var. Xeyr, elə deyil. Yəni, çox az miqdarda olan vəsaitə belə onlar həbs qoyublar və təsəvvür edin ki, o həbsi götürmürlər. Və bu qanunidirmi? Bu qanunidirmi? Qanad xanım, əgər məhkəmənin Yoxdur. Məhkəmənin hökmündə yox. Günahsız olan vəsait müsadirə olunmayıbsa, o qayıtmalı, qaytarılmalıdır geri. Mənim konkret cavabım budur. O qeyri-qanunidir. Əgər hökmdə müsadirə yoxdursa, qaytarılmalıdır Məlahət xanım. Bəli, və mənim kimi də inandırım sizi yüzlərlə ailə var ki, ailə başçısı həbs olunubdur. Və Əli bəy, məndən çox xahiş elədilər. Mən tez-tez bu həbsxananın önündə insanlarla danışıram. Onların yaxınları həbs olunub. Deməli, mən səhv eləmirəmsə, deməli, cinayət prosessual məcəllənin 160-cı maddəsi var ki, həbs olunubdursa ailə başçısı müəyyən məbləğdə sosial müavinət almalıdır ailələr. Belə bir qanun varmı? Bəli. Amma həyata keçirilmir. Amma həyata keçirilmir. Məcəllədə olan maddələrin hamısı qanunla. Məcəllə qanundur da, qanuna əsasən yazılıbdır. Şey əsasən yazılıbdır. Əgər məcəllədə belə bir maddə varsa, o icra olunmalıdır. Məlahət xanım, bunu icra eləmirlərsə, deməli, öz başına alıb Bəli, öz başınalıqdır. Bəli. Öz başınalıq edirlər. Məcəllədə nə yazılıbsa, o qanundur. Vətəndaşlar üçün yerinə yetirilməsi, idarə müəssisələr üçün yerinə yetirilməsi qanunidir. Qanunidir. Qanun Və çox maraqlıdır ki, birinci dəfə Əbəz Zeynalı həbs olunanda bizim uşaqlar da körpə idi. Deməli, 3 il 2 ay müddətində həbsdə saxlandı Əbəz bəy. Bir yerdən bir manat, necə deyərlər, dövlət dəstəyi görmədik. Və mən bu günləri görürəm ki, həbsxananın önündə körpə uşaqları olan insanlar var ki, bu cəza artıq məhkəmənin hökmü var. Tutaq ki, qanuni, qanunsiz, saxta insana tutublar, aparıblar, həbs eləyiblər. Bəs bunun ailəsinin günahı nədir ki, siz bunlara bu cəzanı tətbiq eləyirsiniz? Və bizim maddədə var, o öz yerini tapıbdır ki, mütləq şəkildə ailəyə yardım olunmalıdır. Və bunu da etmirlər. O zaman bu ailələr nə ilə dolanmalıdır? Öz başınalıq edirlər də, bunun özü qanun pozuntusudur, o adamlar özü məsuliyyət daşıyırlar. Yenə deyirəm, məcəllədə yazılan hər bir maddə konstitusiyaya əsaslanır, qanuna əsaslanır və onun yerinə yetirilməsi idarə, müəssisə, vəzifəli şəxslər və vətəndaşlar üçün məcburidir, Məlahət xanım. Mənim konkret cavabım budur. Məcəllədə yenə deyirəm, yazılan hər şey yerinə yetirilməlidir. Çox təəssüf, çox təəssüf ki, nəinki yerinə yetirilmir, hətta deməli, həbsdə olan insanların sayını artırırlar. Bir də nəyi istəyirəm ki, Əli bəy, mən bilirəm bu sahəni çox gözəl bilirsiniz. Bir də cəzaların ağırlaşdırılması. Sizin yadınızdadırsa, o işğal altında olanda, Sovet İmperiyasının o təsiri altında olanda, Azərbaycanda eyni ilə həmin o qanunlar da tətbiq olunurdu. Ümumi respublikalarda olan kimi ümumi bir qanun var idi, cinayət məcəlləsi var idi və onunla da deməli cəzalar tətbiq olunurdu. İndi təsəvvür eləyin ki, xuliqanlıqla bağlı 15 sutka cəza verirdilər. Yadınızdadır mı? Müəyyən cəzalar var idi, mənim yadıma gəlir, xatırlayıram, 15 sutka deməli, cəza tətbiq olunurdu. İndi onu eləyiblər, 7-8 il. Yəni, bu nədən irəli gəlir? Nəyə görə, kimə lazımdır? Bu da mı rüşvət obyektidir? Bu da mı insanları qorxudub daha çox onlardan rüşvət əldə etmək üçün qanunlarda edilən ağırlaşdırılmalardır? Bunu nə ilə izah etmək olar? Eşidirəm sizi, Əli bəy. Milli məclisdə o qanun keçib, ratifikasiya olunub, o qanunu nəyə görə, hansı əsaslara görə qəbul ediblər. Əgər qanun qəbul olunursa, məcəllə şəklinə salınıbsa, ondan heç bir protest verilmirsə,
ona qarşı heç bir yetir kəsilərsə deməli o dəyəti törədənə yetir verilməlidir. Çünki bu məcəllənin qanunu sübut eləyiblər artıq ortadadır. Məcəllədə nə protest verilir, nə də onun ləğvi barədə müzakirə olunubdur. Əgər məcəllə konkret qanunda qanunu qüvvədədirsə, o yerinə yetirilməlidir. Qanunun tələbləri budur, Məlahət xanım. Mən ancaq qanunu izah eləyə bilərəm. İndi o əsaslıdır, əsassızdır. Onu qəbul eləyənlər bilirlər, Allahları bilir nəyə görə eləyiblər. Və ümumiyyətlə məsələn, bu cəzaların ağırlaşdırılması. Məsələn, güləşdirən hallar indi də var. Niyə yoxdur, indi də var. Amma tədqiq olunmur. Tədqiq olunmur. Ağırlaşdırılan hallar da var. Bu ancaq o cəzaların yüngülləşdirici halları ancaq o məmurlar ki var, bunların özlərinin o qrupuna daxildir. Təsadüfən onlara da dərs vermək istəyəndə cinayəti könüllü etiraf eləmə. Yox, o artıq sifarişlə olan məsələlər. Hallarda və yaxud da ki, dəmisyanı ödədiyi hallarda bunlar hamısı yüngülləşdirici hallardır, Məlahət xanım. Bu indi də var. Amma çox təəssüf ki, tədqiq olunmur. Bunların hamısını nəzərə almalıdır. Yəni, siyasi məsələlərdə, ümumiyyətlə təkcə siyasi deyil, elə-belə sıradan bir çox məsələlər də var ki, məsələn, mən söhbət eləyirəm məhbus ailələri ilə. İlk növbədə deyirlər ki, bizdən 50 min pul istədilər, biz verə bilmədik deyə adama 7 il, 8 il iş verdilər. Mən ona görə deyirəm ki, bu cəzaların ağırlaşdırılması əslində insanlarda bir xof yaratmaqdır ki, onlardan istənilən məbləği evini satsın, maşınını satsın, nəyinisə satsın, gətirsin həmin o rüşvəti, versin, bununla da cəza yüngülləşsin. Gəlin, eğer imam üçün ağlayanda, yez üçün dağlamalısan da. Gəl bir şey deyim, o 7 min, 8 min pul istənilən adamlar niyə vaxtında müraciət eləməyirsə? Kimə? Və hatta o kimə? İstənilən pulun nömrəsini gezib orqan vasitəsindən verib tutturmuyurlar. Əli bəy. İşdən keçəndən sonra deyirlər belədir. İndi mən nə bilim, o düz deyir, yalan deyir. Bunu da müəyyən eləmək deyir. Əli bəy, çox özür istəyirəm, deyir, səndən şikayətim var. Bunlar kimə şikayət eləsinlər? O mərkəzə şikayətdir. Necə eləmək olar? Yəni, bunların özündən özünə nə şikayət eləyəsən? Bugünləri prezident aparatına məktubla müraciət eləyib, hər hansı bir rayonun icra başçısından şikayət eləyirlər. Prezident aparatı məktubu göndərir həmin icra başçısının üstünə ki, məsələ ilə maraqlan. Məsələ ilə maraqlan nə deməkdir? Yəni, şikayət eləyən adamı vur, öldür. Mənim yadımdadır, hörmətli prezidentimin özü çıxışında dedi ki, mənə gələn şikayətləri o şikayət olunan adamlara göndərirlər, bu düzgün deyil. Mən bunu eşitmişəm. Amma elədir, həqiqətdə elədir. Elədir, həqiqətdə elədir. Əslində elədir. Deməli, göndərən adamlar görünür ki, göndərən adamlar öz başınalıq eləyir də. Düz eləmirlər. Öz başınalıq yox, bilirsiniz, bu yenə deyirəm, biz bunu efirdən səsləndiririk, amma həqiqətdə vaxtı ilə vəzifədə olub, sonradan o vəzifədən çıxan adamlar var ki, onlarla da söhbət zamanı bildirirlər ki, müəyyən məbləğdə vəsait verilir, mən rüşvət demirəm, çünki bunun məsuliyyəti var, vəsait verilir ki, həmin məktublar bizə qayıtsın, bizim özümüzə qayıtsın. Və bu günləri, inanın, həbsxanalarda, çox üzr istəyirəm, Əli bəy, həbsxanalarda yüzlərlə adam var ki, icra hakimlərinin sifarişi əsasında həbs olunublar rayonlarda. Deyir, qonşuna elə, mən görəcəm ki, vəziyyət nə cürdür, mən də qorxacam, çəkinəcəm və mən onu eləməyəcəm də, artıq gedib icra başçısından şikayət etməyəcəm. Elə şeylər deyirsiniz ki, siz və ayrı-ayrı vətəndaşlardan elə şeylər eşidirəm ki, əlim əyarım yerdən göydən üzülür ilahi. Yəni, Azərbaycanda da belə qanunsuzluq ola bilər, belə qanunsuzluqlar var. Mən görməmişəm elə şeylər, valla, Məlahət xanım. İşlədiyim müddətdə mən elə şey görməmişəm. Rəhmətli Heydər Əliyevə nə məruzə eləmişəmsə, o kirlik ki, mən onu Allahdırım. Mən bəyək dedim, hər şey məruzədən asılıdır. Hər şey məruzə eləməkdən asılıdır. Görünür ki, artıq ya idarə etməni dəyişmək lazımdır. Bəli. Yəqin inandırırlar da, ölkənin prezidentini inandırırlar yəqin. Hansı yollarla isə inandırırlar da, nə yalan danışmaqla, nə fərdaşı etməklə, nə
Çox təəssüf. Çox təəssüf ki, inandıra bilirlər. Valla, mən ne deyim valla, bu dediğinizin hamısı tanışsallardı. Yəqin ki, tədbir görən olacaq da nə vaxtsa. Mən ne deyim Mələhət xanım, mənim Ümidimizi artıq belə bir itirməyin. səlahiyyətim yox ki, Bəli, kiməsə bəli. nəsə deyəm. Sadəcə bu qanun çərçivəsində mən sizin fikirlərinizi bilmək istədim. Bu, Çünki bir çox mən artıq məsələlər qanun var ki, çərçivəsi diyorsunuz, aydınlıq deyirsiniz ki, gətirdiniz. deyirlər pul veririk, mən onu da deyə bilmirəm, təsdiq edə bilmirəm. Çünki görməmişəm kimin kimə pul verdiyini. Təbii ki. Təbii ki. Bu Peki, ümumiyyətlə bütün deyirəm mənə dünyada onun qəbul saxta olunmuş adacımı məsələdir. eləməliyəm. Mən deyim ki, filan kəs pul deyirlər, orta məktəblərdə də pul alırlar. Ama ben bunu diyemem axı. Elimde bir faktım yoktu. Ben ne diyeyim? Valla Ben Əli Bey, inanın qanun ki adamıyım. Ben diyende bu günləri sosial şəbəkələrdə fakt şəklində uşaqlar çəkirlər, pulu necə rüşvət şəklində verirlər. Həmin adamlara gözün üstə qaşın var deyən yoxdur. Və maraqlıdır ki, bizim qanunların içərisinə saldılar ki, kimdənsə icazəsiz əgər video görüntü götürmüşsünüzsə, bu vətəndaşa aiddir, bu məmura aid olmamalıdır. Məmur evindən çıxırsa, hər hansı bir vəzifəni daşıyırsa, o stolda əyləşirsə, artıq o məsuliyyət onun üzərindədir. Rüşvət götürürsə, o çəkilən video görüntü əsas və dəlil olmalıdır ona qarşı. Amma bizdə deyirlər ki, o qanuni sayılmır. O vətəndaşa qarşı qanuni sayılmamalıdır. Çünki vətəndaş dövlət vəzifəsi daşımırsa, o heç bir məsuliyyət daşımır. Və bu günləri elə olubdur ki, biz özümüz də jurnalist olaraq Siz adi bir insan bunları bilirsinizsə, Bəli. bu məsələlərlə məşğul olan şəxslər məsələləri bilmir. Bilirlər təbii Deməli ki, bilirlər, sərf eləmir. eləmirlərsə qəsdən eləyirlər də Bəli, deməli. sərf eləmir. Sərf eləmir, çox təəssüf. Bu da Mən vətəndaşa əzab əziyyət verməkdən başqa bir şey deyil. Bəli. Bəli. Mən çox istəyərəm ki, bu müsahibəmiz biraz pozitiv notlar üzərində qurulsun. Çünki hər dəfə o siz deyirsiniz ki, mən bununla rastlaşmamışam, amma vətəndaşlarımızın bir çoxu da bunlarla rastlaşır. Yəni bu məsələlərlə deyir o kiminsə qapısı döyülməyənə qədər bilmirsən ki, o elə bir problem var yoxsa yox. Allah uzaq Yo, eləsin, mən amma hazırım. Mən başa sizin fikrinizi düşürəm. Mən başa başa düşürüm. Mən düşdüm sizi. inanıram. Bəli. Mən inanıram. O deyilənlərə inanıram. Sadəcə əlimdə sübut olmadığına görə deyirəm mən heç nə deyə bilmirəm. Yoxsa mən inanıram o deyilənlərə. Mənim də yaxınlarım var, mənim də komandirəm var, mənim də tanıdıqlarım var. Deyir, məsələn, apardım diplomu təsdiq eləmək üçün bu qədər verdim, neynədim. Başa düşürsünüzmü? Mən də inanıram. Amma mənim hüquqşünas kimi, ölkənin baş prokuroru işləmiş adam kimi əlimdə faktım olmadığına görə heç nə deyə bilmirəm də. Mən o vaxt konkret deyirəm ki, Bəli. əlimdə faktım olsun. Bəli, aydındır. Fakt olmadığına görə mən. Yoxsa mən inanıram. Yazı vətəndaşa nə düşür ki, o yalan danışsın. Ağlaya-ağlaya, göz yaşlarından, ürək ağrısından o desin dərdini. Mən inanıram. Mən hər bir vətəndaşa inanıram. Çində dələduzlar da olur. O heç o da var. Yalan danışanlar da var. Onlar da dəqiq bir özünü bir üzə verir. Ta, nə də yalan danışır, nə də dələduzluq eləyir. Və çox təəssüf ki, Əli bəy, indi qəribə bir hadisədir. İndi görürsən ki, müəyyən cinayət işi açırlar kiməsə qarşı və o işin içərisində siyasi sifarişlə olan məsələdir də. Prokuror var, dövlət ittihamçısı var, məsələn, müəyyən adamlar var, hakimlər var. İnanırsınız ki, onlar o məsələni, tutaq ki, Əvəz Zeynallıya 9 il iş verdiyi üçün, 12 il istədiyi üçün Eldar Həmzəyev prokurorların günü var idi, bayramı var idi, mükafatlandırıldı. Hakimlər mükafatlandırılırlar. Qanunsuz hərəkət etdikləri üçün, Ay Mələhət, siyasi sifariş mən yerinə sizə xırdaca bir getirdikləri şey üçün deyim. mükafatlanırlar. Mən sizə xırdaca bir şey deyim. Tərtər faciəsində 25-30 adamdan çox adam bəraət alıb, azadlıqdan Bəli. buraxılıb. Qanunla onların hamısını məsuliyyətə alan, onlar haqqında hökm çıxaran, onlara ittiham elan eləyən prokuror, məhkəmə, müstəntiq hamısı cinayət məsuliyyətinə Cəlb olunmalıydı. alınmalıdır. Hani? Yoxdur ki, yoxdur Hətta ki. Bunlar mükafatlandırılıblar bir da. sözlə
Bu bir sözlə bu işlərlə məşğul olan adamlar demək olar ki, qanunları bastırıblar da. Türklər demişkən, qanunları gömüblər, bastırıblar qanunları. Qanunlar işləmir, Məlahət xanım. İşləmir. Qısa mənim fikrim İşləmir. budur. Gəldiyimiz qənaət və nəticə budur ki, qanunlar çox təəssüf ki, işləmir. Və bu cür o necə deyərlər, mən güclüyəm, haqq mənim tərəfimdədir siyasəti ilə də idarə etmək olmaz. Müəyyən sərhəddə qədər bəlkə də bu mümkündür, amma müəyyən həddən sonra artıq insanların, biz görmüşük axı azadlıq meydanlarını görmüşük. Yəni müəyyən səviyyədən sonra insanların da bir etiraz səsi ucalacaq. Bu gün də olmasa sabah, sabah da olmasa o biri gün. Kəşk elə biz necə deyərlər, bir qətrə qədər də xidmətimiz olsun ki, bu dövlətin quruculuğunda, nə bilim möhkəmlənməsində hamımız bir vətəndaş kimi üzərimizə düşən vəzifəni yerinə yetirək. Bizim üçün də iqtisadi maraqlar əsas olmasın, həm də dövlət maraqları olsun. Çox sağ olun, çox təşəkkür edirəm.